Sabahın xeyir Azərbaycan, hər birinizi Cəlilabad rayonundan salamlayırıq. Bugün sizlərə Cənub bölgəsində yeganə olan Nil meşəsindən söz açacağıq. Bu ərazi meşə zolağından 10 kilometr aralıda yerləşsə də, ilk baxışdan sıx meşəni xatırladır. Cəlilabadın Allahverən kəndində yerləşən bu kiçik meşə əslində bir neçə kənd sakininin pay torpağının ərazisidir. Elə buranı uzun müddət kənar müdaxilələrdən qoruyub saxlayanlar da həmin sakinlər olub. Bu əkilməyib, təbii meşədir. Amma biz onu qoruyucu olmuşuq, pay bəlli torpaqlarımızdan bizə pay düşüb. Biz də onu saxlamışıq, qorumuşuq. Bu günlər gözəl bir mənzərə var burada. O mənzərə ki, yəni həqiqətən adamı valih edir. İndi özünüzdə müəyyən qədər gəzəcəksiniz və görəcəksiniz necə bir gözəl yerdir. Yəni buranın qorunub saxlanılmasında harda-da böyük əziyyətlərimiz də olub. Kəndə qaz gəlməmişdən qabaq. Bunlar hamısı cəmaat balta ilə, nə bilim, döşlərdir, mişarına kəsib odun kimi istifadə edirdilər, odun olacaq kimi, yanacaq kimi. Amma biz onun qarşısını aldıq. Arxada gördüyünüz nil ağaclardır. Təqribən 2 hektara qədər bizim ərazidir, çay boyu, otaylı, butaylı. Təqribən 90%-dən yuxarısı nil ağaclarıdır. Bizim cənub bölgəsində mən deyərdim ki, nil ağacları meşələrdə var təkdir ki, amma kütləvi şəkildə kompakt nil ağacları bizim bu ərazidədir. Nil meşəsində hətta yaşı bir əsrə çatan ağaclar da mövcuddur. Bu ərazidə müxtəlif heyvanların yuvalarına da rast gəlmək olar. Heyvanat aləmi də burada yaşayır. Qaraqulaq, dovşan, çaqqal, canavar. Hətta rəhmətli atam bizə nəql edirdi ki, ta qədim dövrdə qadınlar su götürməyə gələndə bulaqdan bizim ulu babamız gəlib tüfəklə dururmuş. Hətta burada şir pələk olub deyilənlərə görə, yəni atamın rəvayətinə görə. İllər öncə kənd sakinləri Nil meşəsinin müxtəlif ərazilərində əkin-biçin işləri aparsalar da, hazırda ağacların sıxlığı buna imkan vermir. Ərazinin geniş turizm potensialı var. Hazırda bəzi kənd sakinləri yay aylarında bundan istifadə edə bilirlər. Yaxın gələcəkdə isə sakinlər Nil meşəsinin nisbətən seyrək ərazilərində də yeni tinglərin əkilməsini nəzərdə tuturlar. Məqsəd meşə ərazisinin genişləndirilməsidir.